bura Vəzqanın təzə yoludur. Çıbırıları ki, zahirən peymakar işləyəndə çünki bir teda sümüklər çıxıb eşiyə və küzələr bu saytı çıxıb eşiyə. Əlbəttə, biraz təxrib olunubdur. Bəli, xob, bu qismət çıxıb eşiyə. Bəli, xob, bucu ki, görürsünüz, heç qunə bir tabloyu, bir mühafizəti olunmayıb. Delə bu cür başa açıqdır, ötürüblər öz başına. Və bu halətdədir ki, görürsünüz, quyadır öz təsvirləri.